vaxtınız xeyir. Əgər siz hər hansı problemlə üzləşmisinizsə, əmin olun ki, komandamız çıxış yolunu tapmaqda sizə kömək edəcək. Amma bunun üçün siz probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunu göstərməyi unutmayın. Hələlik isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız sujetlərin anonslarını təqdim edirik. Əlillik pensiyası ala bilməyən vətəndaş. Sökülən binanın sakinlərinin şikayəti nədir? Orta məktəblərin karantin həyəcanından danışacağıq. Paytaxtın Mirəli Qaşqay, Natiq Şahbazov, Ceyhun Hacıbəyli və Kaverıçkin küçələrinin əhatə etdiyi ərazidə yerləşən bir neçə yaşayış binasının söküntü işlərinə başlanılıb. Sakinlərin böyük etirazına səbəb olan hadisə yerində əməkdaşımız olub. Qaynar xəttimiz 055-510-0202-ə zəng vuran vətəndaşlar MTK tərəfindən evlərinin söküldüyünü bildirərək bizdən yardım istəyirdilər. Vaxt itirmədən yollandıq hadisə baş verən əraziyə. Elə Nəsimi rayonunda 4 küçənin kəsişdiyi əraziyə çatanda səsküydən qulaq batırdı desəm, yəqin ki, mübaliğə etmiş olmaram. Bizə zəng vuran şikayətçilər söküntü işlərinin MTK tərəfindən aparıldığını bildirsələr də, ərazidə məlum oldu ki, bu heç də belə deyil. Mübahisə sakinlərlə tikinti şirkəti yox, evlərini tikinti şirkətinə satmış şəxslər arasındadır. Belə sakinlərin sayı isə heç də az deyil. Deməli, ərazidə alqı-satqı işləri artıq bir neçə ildə aparılır. Evlərini satan sakinlər köçən zaman qapı pəncərələrini çıxarıb aparmaq fikrinə düşüblər ki, bu da həmin tikilidə hələ də yaşayan sakinlərin qıcıqlanmasına səbəb olub. Bu həyətin sakiniyəm. İkinci mərtəbədə oluram. Bizim altımızı sökürlər, mənim evimdə 3 dənə uşaq var. 3 dənə uşaq, körpü uşaqlardır. Mən gəldiyirəm, niyə bunu belə edirsən? Bax, çəkin də görsün, nə günə qoyublar. Belə müsibət olar. Kim də nə deyir? Deyir ki, mənimi sökürəm. Şərənə. Şikayət edənlər evlərindən çıxmaq istəmədiklərini, bununla bağlı hətta məhkəmələrə müraciət edib qalib gəldiklərini də bildirdilər. Söhbət zamanı o da məlum oldu ki, məhkəmədə qalib gəlməklərinə baxmayaraq, elə onlar da qəzalı vəziyyətdə olan bu mənzillərdən köçmək istəyirlər, amma daha yüksək şərtlər müqabilində. Mübahisədə adı hallanan tikinti şirkətinin nümayəndələri isə sakinlərin istədikləri məbləği hətta artıqlaması ilə verməyə hazır olduqlarını bildirdilər. 2000-ə mən burada ev ala bilərəm, mən burada yaşayıram. Uşağım taksi şoferidir, əməlli geniş ailəyik. Bizi burada yaşamağa elə bir şəraitimi qurmalıyam. Düz, burada da ev alacağım. Pulumuzu versinlər, evimizi alaq. Ya heç özləri alsınlar, bax bu şəhərin içindən yaşadığım yerdən. Mən gedir xırdalana, nə bilim, mən Masazırazada çıxası döyüləm, şəhərdə yaşayan adam. 6 ildir burada qoymurlar ki, biz yeni mənzillər tikək. İnsanlara təklif edirik ki, gəlin, sizin yaşadığınız evdən də yaxşısın, 25% artıqınla. İstəmirsinizsə, yerində pul da verəksinizsə, çıxın. Amma 6 ildir bu yollaşda razılaşmır. Özə sizə göstərən adamlar da bu binada yaşayan adamlar deyil. Və biləsiniz, provokasiya yaparanlardır. Ekranın qarşısında deyirəm ki, sənin evinin kvadratına 2000 manatdan ödəniş edirəm və yaxud yerində 25% əlavəsindən ev verirəm. Baxın, bu sənəd ötən ay, yəni yanvarda Fövqəladə Hallar Nazirliyi Tikintidə Nəzarət Dövlət Agentliyinin ərazinin texniki vəziyyəti ilə bağlı verdiyi rəydir. Rəydə həmin ünvanda yerləşən yaşayış binalarına vizual baxış keçirilərkən, onun mövcud tikinti norma və qaydalarına cavab vermədiyi göstərilib. Qeyd olunub ki, binaların yük daşıyan konstruksiyaları texniki cəhətdən yol verilməz vəziyyətdədir. Qüvvədə olan seismik normaların tələblərinə cavab vermir. Həmçinin yaşayış binalarının memarlıq nöqteyi nəzərindən heç bir tarixi əhəmiyyət kəsb etmədiyi vurgulanıb. Əslində, rəy olmadan da binaya baxmaq kifayətdir ki, vəziyyətin nə yerdə olduğunu anlayasan. Sınıq salxaq divarlar, uçmuş tavanlar. Belə qəzalı təhlükəli mənzillərdə yaşamaqdansa, MTK-nın tələbləri ilə razılaşmaq daha məntiqli görünür. Başqa sözlə desək, bina ətrafında gedən söz-söhbətlərdən yeganə çıxış yolu sakinlərlə tikinti şirkətinin nümayəndələri arasında ortaq məxrəcə gəlməkdir ki, bunun üçün də səsküyə yox, sakit, məntiqli söhbətə ehtiyac var. Şabran sakini Bəydadaş Günəşev verilişimizə şikayət məktubu ünvanlayıb. O, ayaq barmaqları amputasiya edildikdən sonra əmək fəaliyyətini tamamilə itirdiyini, amma buna baxmayaraq əlillik dərəcəsi ala bilmədiyini deyir. Mən niyə görə pensiyaya çıxa bilmirəm? Bunu kimə deyim? Bu dərdimi mən kimə deyim?
Uzun illərdir şəkərli diabetdən əziyyət çəkən və bu xəstəlik səbəbindən sağ ayağının üst barmağı amputasiya edilən Şabran sakini Bəydadaş Günəşov 50-lik dərəcəsi ala bilməməsindən şikayətçidir. Onun sözlərinə görə, ötən il mart ayında barmaqları amputasiya edildikdən sonra əmək qabiliyyətini tamamilə itirib. Bu səbəbdən də 50-lik dərəcəsi almaq üçün Şabran rayon mərkəzi xəstəxanasına müraciət edib. Lakin ona 50-lik dərəcəsinin təyin olunması əsil müşkülə çevrilib. Pensiya almaq üçün mənim həkimim şəkər həkimidir, ona müraciət eləmişəm, deyir mənlik deyil. Amma əsas onluqdur da, rəyi o verir. O da deyir, mən vurmuşam kompüterə. Cavab imtina gəlir, bizlik deyil bu. Təbiblikdir. Təbib də baş həkimdir. Baş həkimə də gedirəm, özü də deyir ki, bizlik də təbibin nümayəndəsi mənəm. O da deyir, mənlik deyir, ged əlillər mərkəzinə. O onu üstünə atır, bunun üstünə. Mən də 5 ayda qalmışam, bax belə dilənə-dilənə. İş yoldaşlarımdan, qonşulardan 4 dənə dükan. Dilənib yürük. Və Qurana and olsun. Budur, problemim budur. 58 yaşlı Bəydadaş Günəşov deyir ki, yeganə istəyi əlillik dərəcəsi almaqdır. Çünki başqa gəlir mənbəyi olmadığı üçün maddi vəziyyəti çox aşağıdır. Tələbim pensiya. Pensiya. Qalan bültenləmi versin, pensiya çıxarsın. Bülten ömrü boyu verilmir ki adama. Uzağı bir il veriləcək də düzdür. Bir ildən sonra yenə bu şeylər təkrar olacaq. Ged, gəl, ged, gəl. Ay yarımdır mən Vitekin cavabını gözləyirəm. Bir ayda ged-gəl eləmişəm mən. Piyada ged-gəl xəstəxanaya gəl-gəlam bu ayağına. Ayağımın altı açılıb, piyada gəzməkdə altın kəsiblər, axı barmaqla iş gedmir. Altı da yarılıb. Qanı axıb, qaldırıb göstərəm həkimə bu deyə, mən gəzmək olmaz, açılıb qanım. Bəydadaş Günəşovun problemi ilə bağlı 11 nömrəli tibbi sosial ekspert komissiyasından bildirildi ki, Şabran rayon mərkəzi xəstəxanası tərəfindən vətəndaşın xəstəliyi ilə bağlı məlumat Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sisteminə daxil edilməyib. Bu səbəbdən də ona 50-lik dərəcəsinin təyin edilməsi mümkün olmayıb. Baxmayaraq ki, Bəydadaş Günəşovun diaqnozu 50-lik dərəcəsinə uyğundur. Bizim tərəfimizdən belə bir qənaətə gəlinmişdir ki, yəqin ki, onun sənədi qeydiyyatda olduğu poliklinika tərəfindən təbibə göndərilmiş, təbib tərəfindən ona icazə verilmədiyinə görə bizim nazirliyin, yəni Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tibbi sosial ekspertiza, rehabilitasiya alt sistemində görünməmişdir. Bizim nazirliyin CERA sistemində onun əlilliyi barədə məlumat aşkarlanarsa, onun əlilliyi öz təsdiqini tapa bilər. Çünki həmin xəstə uzun illərdir şəkərli diabetdən əziyyət çəkir, sağ ayağının 3 barmağında diabetik amputasiya həyata keçirilmişdir, yəni onun sənədləri əlilliyə uyğun gəlir. Şabran rayon mərkəzi xəstəxanasından isə bildirildi ki, yaranmış problemin aradan qaldırılması üçün, eləcə də 50-lik dərəcəsinin təyin olunması ilə bağlı vətəndaş yenidən tibb müəssisəsinə müraciət etməlidir. O bir daha həkim komissiyası tərəfindən müayinə olunacaq və xəstəliyi ilə bağlı məlumat Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sisteminə daxil ediləcək. Ümid edirik, bu dəfəki müraciətdən sonra Şabran rayon mərkəzi xəstəxanası Bəydadaş Günəşovun xəstəliyi ilə bağlı məlumatı lazımi qaydada sistemə daxil edəcək və o haqqı çatan 50-lik dərəcəsini alacaq. Təhsil müəssisələrində koronavirus infeksiyasına qarşı şagirdlərin və məktəbin pedaqoji heyətinin daha etibarlı qorunması üçün sanitar-epidemioloji vəziyyətdən irəli gələn tələblərə ciddi əməl olunur və müvafiq qaydaların icrası ilə bağlı mütəmadi monitorinqlər aparılır. Amma buna baxmayaraq təəssüf ki, paytaxtdakı 82 nömrəli tam orta məktəbdə 3 nəfərdə COVID-19 testi pozitiv çıxdığından bu tədris müəssisəsinin fəaliyyəti müvəqqəti dayandırılıb. Fevralın 15-dən Bakı, Sumqayıt və Abşeronda yerləşən ümumi təhsil müəssisələrinin 5-9-cu siniflərində ənənəvi tədris forması qismən bərpa olunub. Sözü gedən bölgələrdə yerləşən ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq mərhələsində tədris həftədə 2 dəfə, 1-4-cü siniflərdə həftədə 3 dəfə, 5-9-cu siniflərdə həftədə 2 dəfə olmaqla ənənəvi şəkildə təşkil edir. Xüsusi məktəblərdə isə 1-9-cu siniflər üzrə tədris həftədə 5 dəfə olmaqla bərpa edilib. Qeyd edək ki, sözü gedən bölgələr istisna olmaqla, digər şəhər və rayonlarda 8 fevral tarixindən 5-9-cu siniflərdə ənənəvi tədris forması qismən bərpa olunub. Ölkə üzrə ibtidai siniflər və məktəbə hazırlıq üçün ənənəvi tədris isə 1 fevral tarixindən qismən davam etdirilir. Ölkə ərazisi
sahəsində fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi sanitar-gigiyenik tələblər nəzərə alınaraq bərpa edilsə də, təəssüf ki, paytaxtdakı 82 nömrəli tam orta məktəbin fəaliyyəti başlamaqla müvəqqəti dayandırılıb. Belə ki, Bakı şəhəri üzrə təhsil idarəsinin açıqlamasına görə, məktəbdə 3 nəfərdə COVID-19 testi pozitiv çıxıb. Bu səbəbdən Bakı şəhəri Nərimanov rayonu Gigiyena və Epidemiologiya Mərkəzinin qərarı əsasında məktəbin fəaliyyəti 14 günlük müddətinə təxirə salınıb və dərslərin distant formada tədris olunması qərar alınıb. Qeyd edək ki, hazırda təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycanda fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarına uyğun olaraq təşkil edilir. Təhsil müəssisələrində koronavirus infeksiyasına qarşı şagirdlərin və məktəbin pedaqoji heyətinin daha etibarlı qorunması üçün sanitar-epidemioloji vəziyyətdən irəli gələn tələblərə ciddi əməl olunur və müvafiq qaydaların icrası ilə bağlı mütəmadi monitorinqlər aparılır. Ölkə ərazisində fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi mərhələli olaraq əyani formada sanitar-gigiyenik tələblər nəzərə alınaraq bərpa edilib. Təhsil müəssisələrində koronavirus infeksiyasına qarşı şagirdlərin və məktəbin pedaqoji heyətinin daha etibarlı qorunması sayəsində hansı işlər aparılıb və karantin rejimi günlərində xüsusi tədris planı necə həyata keçirilir? Verilişimizin bugünkü qonağı Təhsil Nazirliyinin Ümumi Təhsildə Məzmun Tədris və Qiymətləndirmə Şöbəsinin müdiri Vəfa xanım Yaqublu ilə məhz bu haqda danışacağıq. Xoş gördük Vəfa xanım. Təşəkkür edirəm öncə dəvətimizi qəbul edib studiyamıza qonaq gəldiyiniz üçün. Vəfa xanım, ümumiyyətlə fevralın 1-i və daha sonra fevralın 15-indən qismən də olsa tədris proqramı bərpa edilibdir. Koronavirus infeksiyasına qarşı tədris müəssisələrində aparılan profilaksik tədbirlər qane edirmi? Qane edir. Fevralın əvvəlində bir işçi qrupla müxtəlif rayonlara ezam olunduq. Həmin qrupda mən də var idim və bu ezamiyyə vaxtı ölkənin 5 regionunun məktəbləri ilə ümumilikdə 15 məktəblə tanış oldum və sizə deyim ki, bu qəfləti yoxlama xarakteri daşıyan bir tədbir idi. Biz heç kəsə xəbər vermədən müxtəlif regionlara getdik, məktəblərə daxil olduq və hər yerdə məni sevindirən, şəxsən məni sevindirən o oldu ki, hər yerdə temperatur ölçmə aparatları var, hər yerdə müəllimlər maskada yaxud üz sipərindədirlər, şagirdlər maskada otururlar, bütün partalarda tək-tək otururlar, siniflər əgər böyük ölçüdədirlərsə, yarım qruplara bölünüblər. Harda ki, əl-üz yumaq üçün kifayət qədər yaxşı sanitar vəziyyət yoxdur, onlar üçün səyyar əl-üz yuma aparatlar, qurğuları quraşdırılıb. Bizim hazırladığımız posterlər, maarifləndirici posterlər asılıb. Şəxsən məni çox qane elədi ki, regionlarda da bu işə ciddi münasibət var və hər şey yerli yerindədir. Vəfa xanım, çox təəssüf ki, 82 sayılı məktəbdə belə bir hal aşkarlandı, pozitiv çıxdı analizlər. Ümumiyyətlə, ehtiyac varmı ki, bütün məktəbi karantinə almaq? Bu daha, siz daha geniş yayılmanı qabaqlamaq üçün edilmiş bir tədbirdir və götürsək ki, bizdə 4000-dən çox məktəb var. 4000 məktəb arasında bir məktəbdə belə vəziyyətin yaranması statistik cəhətdən çox kiçik rəqəmdir, amma bilirik ki, bu istənilən halda o məktəbin bütün kollektivinə təsir edən bir prosesdir. 14 gün ərzində bu qapanma olacaq. Məktəbdəki bütün şagirdlər onlayn tədrisə davam eləyəcəklər. Ümid edirik ki, bu preventiv addım daha geniş yayılmanın qarşısını alacaq. Və həmçinin ümid edək ki, digər məktəblərdə bu hal müşahidə olmasın və heç olmasa davamlı olsun bərpa olunan tədris. Artıq bir il olacaqdır ki, onlayn təhsilə keçib şagirdlər. Ümumiyyətlə, distant təhsildə müşahidə olunan nəticələr nədən ibarətdir? Qane edirmi, qanaət bəxşdirmi? Nəticələr, əvvəlcə sevindirici faktdan danışım. 2020-ci il aprelin 2-sindən etibarən Təhsil Nazirliyi Microsoft Teams üzərindən virtual məktəb platforması hazırladı və bütün məktəblərin bugünəcən Zoom, WhatsApp, başqa digər elektron tədbirlərdən istifadə edərək dərslər keçən və
bütün müəllimləri məhz bu platformada birləşərək buradan dərs aparmağa təşviq elədi. İlk vaxtlar biraz müəllimlər arasında necə deyim, narazılıq olurdu ki, biz Zoom'a alışmışıq, Zoom daha rahatdır, yaxud WhatsApp'da işləmək daha rahatdır. Lakin bizdə məqsəd bu idi ki, Microsoft Teams'in platformasında həm çox funksiyalar var, həm də ki, bizim üçün maraqlı idi ki, bütün ölkə üzrə bu mərkəzləşdirilmiş şəkildə eyni platformada olsun ki, bütün tədbirləri bütün məktəblərə və şagirdlərə şamil edə bilək. Və sevindirici xəbər odur ki, biz dünyada Microsoft üzərindən mərkəzləşmiş şəkildə virtual məktəb layihəsində 1 milyondan çox adamı birləşdirən ilk ölkəyik və adımız birinci yerdədir Microsoft'un hesabatında. Allahınız bol olsun. Ümumiyyətlə, distant təhsil nədən məhrum etdi şagirdləri? Burada məsuliyyətsizlik və biganəlikdən söz açmaq olardı mı? Necə müşahidələriniz nə görsədir? Nəticələr bilirsiniz, o məktəbdən məktəbə fərqlidir. Elə məktəblər var ki, uşaqların, şagirdlərin belə deyim də, akademik nadürüstlüyü hesabına nəticələr həddən çox şişib. Elə məktəblər var ki, əksinə onlar kifayət qədər şagirdlərin məsuliyyətli, imtahana məsuliyyətli münasibəti nəticəsində onların təlim göstəriciləri aşağı düşüb. Çünki bu da aydındır. Onlar 11 aydır ki, yəni təhsildən demək olar ki, kənardadırlar və öyrənmədə müəyyən boşluqlar var. Amma dekabr ayında milli qiymətləndirilmə keçirildi. Milli qiymətləndirmənin düzü onlayn formatda keçirildi, amma onun da nəticələrini biz təhlil etdik və gördük ki, qızlar daha yaxşı təlim nəticəsi göstərirlər. Daha məsuliyyətlidirlər öyrənməyə qarşı. Biz bu tədqiqatı davam eləyəcək. Ümumiyyətlə, nəticələr aşağı düşüb, bəli, bunu etiraf eləmək lazımdır. Amma biz yeni milli qiymətləndirməyə hazırlaşırıq və burada başqa rakursdan, başqa sinifləri yenidən ölçüb, yay ayları üçün hansı proqramı etməli olmağımıza plan quracağıq ki, bu boşluqları hansı şəkildə doldura bilərik. Çox təəssüf ki, bir çox şagirdlər texniki vəsaitin olmaması və yaxud imkansızlıq səbəbindən onlayn dərslərə qoşula bilmədi. Bugün isə əyani təhsildən də imtina edən valideynlər var. Kimisə qorxur, kimisə növbəli şəkildə olduğuna görə valideynin imkanı yoxdur övladını aparsın məktəbə. Necə olacaq bu şagirdlərin aqibəti? Bu valideynlərin hüququdur. Bu əlahiddə vəziyyətdə biz bu hüquqa hörmət edirik və Nazirlər Kabinetində təsdiq etdiyi sənəddə valideynin iltizam forması imzalamaq hüququ tanınır ki, o övladını göndərməyə bilər məktəbə. Lakin bu halda biz həmişə deyirik ki, iltizam formasında yazılıb, o formaya imza atan valideyn öz öhdəsinə götürür ki, şagirdin belə dərslərə baxmasını təmin etməlidir, müstəqil öyrənməsinə şərait yaratmalıdır və onun məktəbdə keçiriləcək summativ qiymətləndirməyə gəlməsini təmin etməlidir. Amma bu arada mən tele dərslər haqqında xüsusi demək istəyirəm. Yoldaşlar, tele dərslər layihəsi hər gün təkmilləşir, hər gün daha yeni bir funksional artırır. Hər gün olmasa mütəmadi şəkildə demək istəyirəm ki, daha geniş imkanlar yaradır öyrənmək arzusu olan insanlar üçün. Valideynlərə müraciət edirəm ki, bu imkanı dəyərləndirin. Övladlarınızın o tele dərslərə baxmasını təmin edin. Hərdən sual cavab verin, hərdən özünüzdə baxın. Burada biz inteqrativ dərslər təklif edirik. Burada yeni rubrikalar çıxıb, elmin gücü rubrikası şagirdlər üçün texniki fənlərin, təbiət fənlərinin öyrənməsində güclü stimul ola bilər. Bir çox məktəblərdə edilməyən, təəssüf ki, edilməyən şeylər bizim tele dərslərdə edilir. Bundan mütləq yararlanın. Yəni, bir daha dəqiqləşdirmək istəyirəm. Əgər onlayn dərslərdə və yəni dərslərdə iştirak etməyibsə şagird, amma summativlərdən keçə bilirsə və cavabı qani edirsə müəllimi, o normal şəkildə növbəti sinifə keçəcək. Amma burada yenə də şərtdir ki, o ilin sonunda keçiriləcək summativdə iştirak etsin. İki gündür həftədə, yəni fevralın 15-dən başlayan yəni tədris 5-ci, 9-cu siniflərdə həftədə iki dəfə. Hansı dərslərə, fənlərə üstünlük verilir? Və ümumiyyətlə, gələcəkdə nə düşünürsünüz? Davamı necə olacaqdır? Tədris planında bütün fənlər vacib fənlərdir. Əgər biz övladımızın
həftəlik vaxtının 32-35 saatını məktəbə cəlb eləyiriksə, bu 32-35 saatda vacib olan dərsləri salırıq. Hazırki şəraitdə biz sadəcə distant formada keçirilməsi mümkün olan və distant formada keçirilməsi arzu olunmaz olan fənləri bölmüşük ki, və məktəblərə tövsiyə vermişik ki, bu fənləri əyani formada keçirin, bunları isə distant formada keçirmək olar. Dərsinin sonuna dək onların artırılması ehtimalı var, yoxsa asılıdır mövcud vəziyyətdən? Bu bizim arzumuzdur və biz buna istiqamət gedirik ki, epidemioloji vəziyyət yaxşılaşsın və normal rejimdə, əyani şəkildə hamımız tədrisə qayıdaq və virtual məktəbdən ancaq çox belə gözəl müəllimlərin, çox gözəl mühazirəçilərin dərslərinə qulaq asmaq üçün qoşulaq hərdən bir. Şagirdlərin çox olan siniflər var. Hı-hı. Yəni, elə siniflər var ki, 50 nəfər var, 40 nəfərdən çoxdur. Bölgü necə aparılır? Növbəli ki, bölünür, növbəli şəkildə. Yəni, elə məktəblər var ki, o bölgünü aparırlar siyahıdır, tən yerdən bölünür. Məsələn, 20 nəfər birinci növbədə olur, 20-dən sonra ikinci növbədə. Bu da valideynlərin narazılığına səbəb olur. Olmazdı mı direktor nələrisə bu rəhbərlik tərəfindən bölgü aparılanda nəsə nəzərə alınsın? Dərs cədvəlinin hazırlanması birbaşa məktəbin səlahiyyətində olan işdir. Onu biz mərkəzləşdirilmiş şəkildə idarə etmirik. Və hər məktəb öz situasiyasına uyğun hərəkət edir. Eyni sinifin şagirdlərini iki yarım qrupa böləndə onları səhər-axşam növbələrinə də salmaq olar. Onların müxtəlif günlərin səhər növbələrinə də salmaq olar. Bu, məktəbdən məktəbə dəyişir. Məktəbin daxili imkanlarından çox asılıdır. Və burada da məktəb direktorları çalışırlar ki, məktəb daxili hərəkətliliyi azalsınlar ki, uşaqlar bacardıqca az təmasda olsunlar, fiziki təmasda olsunlar bir-birləri ilə. Və bu, müvəqqəti çətinlikdir. Arzu edək ki, bu müvəqqəti çətinlik tezliklə aradan götürüləcək. Sizə işinizdə səbir, uğurlar arzu edirəm. Ənənəvi təhsil artıq geri qayıtsın. Bizdən bugünlük bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları poçt ünvanımıza göndərməyi unutmayın. Sağ olun, salamat qalın.